Axşamınız xeyir. Dekabr ayının 1-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşam əksər rayonlarda tədricən kəsiləcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 3 dərəcə Şaxtadan 2 dərəcədə isti, gündüz 9-14 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntılı olacağı, axşama doğru tədricən kəsiləcək ehtimalı olunur. Temperatur gecə 3 dərəcə Şaxtadan 2 dərəcədə isti, gündüz 2-7 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbəydə gün ərzində yağmurlu keçəcəyi, qar yağacağı, axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Hərarət gecə 2 dərəcə Şaxtadan 3 dərəcədə isti, gündüz müsbət 3-7 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə arabir yağış yağacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı olunur. Axşama doğru tədricən kəsiləcək. Sinoptiklər gecə 4-7 dərəcə isti, gündüz müsbət 6-11 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında günün müəyyən saatlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 0-5 dərəcə isti, gündüz 6-10 dərəcə. Dağlarda gecə 2-6 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcədə isti olacaq. Mərkəz aranda havanın yağıntılı olacağı gözlənilir. Termometrlər gecə müsbət 4-7 dərəcə, gündüz 8-11 dərəcə istini göstərəcək. Cənub bölgəsində gün ərzində bəzi yerlərdə yağış yağacağı bildirilir. Hərarət gecə 6-8 dərəcə isti, gündüz müsbət 8-11 dərəcə. Dağlarda gecə 1-3 dərəcə isti, gündüz müsbət 3-5 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə intensiv yağış yağacağı ehtimalı var. Axşam tədricən kəsiləcək, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə və gündüz 7-9 dərəcə isti olacaq. Gəncə şəhərində havanın gündüz saatlarında yağıntısız keçəcəyi gözlənilir. Gecə 6, gündüz 10 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Gününüz xeyirli və uğurlu keçsin. Sağ olun, salamat qalın.